Mən Tehran Turan bu şeirimi məcburi evlənən xanımlara həsr eləyirəm. Ana tərif edir. Ana tərif edir, ata hədir. Pulu var, evi var, qarışır aləm. Çal çağır, nişan, toy, bəlkə də bilir. Əsil toy tutacaq, qızcığaza qəm. 15 yaşlarında sığışdırılıb, məcburi evlənib qurub ailə. Kuklasın özü ilə aparan gəlin, özün dərk edirmi, körpədir hələ? Ümid dənizinə büdürəyib, düşüb, arzular, istəklər boğulmaqdadır. 15 yaşlarında qurulan nigah, 15 ay keçməmiş dağılmaqdadır. Sevgisiz nigaha girmə. Sevgisiz bir ömür yastığa baş qoymaq olar. Baş qoymaq olsa həmin yastığa, hər gecə gizlicə yaş qoymaq olar. Xəyallar səpilir küncə, bucağa, varlı mənzilində ucuz xəyallar. Əbədi xoşbəxtlik deyil ki şöhrət. Mən axı görmüşəm çox belə hallar. İradım sizədir valideynlər, övlad taleyini ayaqlamayın. Sonra əzizləyib nəvə yerinə, yetim bir gələcək qucaqlamayın. Sonra əzizləyib nəvə yerinə, yetim bir gələcək qucaqlamayın.